Her birinizi hoş gördüyüz tamaşaçılar. Yine de her hafta olduğu kimi süpermarket efirdədir ve inanıram ki bugün de her biriniz için maraqlı bir oyun ve maraqlı bir gün olacak. Çünkü bugün hem iştirakçılarımız birbirinden güclü ve birbirinden iddialıdırlar. Hem de bugün maraqlı oyunlarımız var. Ve tamaşaçılar, siz de ekran karşısında əyləşə-əyləşə, sözsüz ki, her hafta olduğu kimi bizden pul mükafatı kazanabileceksiniz. Çünkü Aydın Şirniyatlarının təqdim elədiyi sualı mən səsləndirəcəm və düzgün cevap verənlər, belə deyək, təxminən bir 50 nəfər bugün bizden pul mükafatı kazanacaklar. Kimi az, kimi çox. Ama bu mütləq her hafta olduğu kimi baş verəcək. Bugün istəyərdim, vaxt uzatmadan iştirakçılarımızı dəvət eləyək. Gəlsinlər, iştirakçılarımızla tanış olaq və oyunlarımıza başlayaq. Zəhmət olmasa iştirakçılar, gələrdiniz. Gəlin zəhmət olmasa bura, siz bu yan tərəfə. Xanım idmançı. Bir dənə zəhmət olmasa, araba ilə gedəndə bunu belə sıxıb qırmayın buranı və salam süt tamam. Olar elə. Yaxşı, onda sizi tanıyaq, idmançı xanımımızı tanıyaq. Müsalə. Müsalə. Xanımlar üçün sürücülük kursunda işte. Sürücülük kursu. Ha, maşallah, yaxşı öyrədirsiniz. Sizi tanıyaq. Müzərin Taz. Biz de eyni yerdə işləyirik. Aha. Təlim kursunda işləyirik. Biz de öyrədirik xanımları. Xanımları, hətta bəyləri de. Maşın sürmək. Bəli. İstəsən sizi də öyrədə bilərik. İstədim kursa yap. Digər iştirakçılarımızı tanıyaq, buyurun. Hoş gördük, Fariz Osmanlı. Qonşu TV kanallardan birində xüsusi reportaj kimi çalışıram. Ay maşallah, nə gözəl. Elə oxşuyur, o danışıqdan, o nitqdən. Təşəkkür. Neçə ildir fəaliyyət göstərirsən? 6 ildir. 6 il. Az müddət deyil, ha, 6 il. Çətin deyil ki. Sevdiyim üçün asandır. Ay, sağ ol. Məsələn, uğurlar arzuluyuram. Zürəm, sizi tanıyaq. Adım Rəvanə, İsmaili şəhərinə qatılmışam. İsmaildən gəlmişsiniz. Bay, buradan bütün İsmailiyə salamlar olsun. Hə, danışdıq, tanış olduq. İndi oyunumuza başlayaq. İlk olaraq, kim başlasın oyuna? Fərq etməz deyəndə biz o öhdəni bıraxırıq komandalara. Komandalar qərarlaşdırsınlar. Yol böyüyündür, həm də xanımlar həmişə öndə olur ona görə. Buyurun. Nə deyirsiniz? Sizə maşın verəcəm, amma rolu yoxdur. Heç kimi öncə edəməyəsiniz. Oyunun şərtlərini hər iki komandaya izah edeyim. Oyunumuz nə ibarətdir? Lövhə indi gətirəcəm. Lövhədə adlar yazılıb, meyvə, tərəvəz adları və yaxud nəmin bir ərzaq adı. 15 saniyə vaxt verəcəm, yadınızda saxlayasınız. 3 dəqiqə vaxt verəcəm, yadınızda nə qədər qalıb, hamısını yığıb gətirəsiniz. Çətin deyil ki. Çətin deyil ki. Onu da zəhmət olmasa sizi yola salaq. Gedin, bir orada oturun. Diqqət. Əgər burada yazılanlardan, məsəl üçün bizim sponsorlarımıza aid olan nəsə varsa, elə buradan götürə bilərsiniz. Məsəl üçün orada kalbasa varsa, Ansar kalbasaları götürüb arabanıza qoya bilərsiniz. Və yaxud tutaq ki, orada ütü yazılıbsa, Vestin ütüsündən götürüb qoya bilərsiniz. Şirniyyat yazılıbsa, Aydın şirniyyatlarından götürüb qoya bilərsiniz. Qalan da marketdə var. Hazırsınız? 15 saniyə vaxt verəcəm sizə. Hazır? Vaxt getdi. Dayanın. Baxın, 15 saniyəniz tamam olub. Vaxtı sıfırladım. 3 dəqiqə. Vaxt getdi. Buyurun. Hə, gedin, görək. 3 dəqiqə ərzində bacardığınız qədər yadınızda qalanlardan çox yığın. Çünki digər komanda sizdən çox yığarsa, bu türün qalibi digər komanda ola bilər.
idi, yadıma sal. Sonra, yadımdan çıxıb. Sənin heç yaddaşın yox imiş. Bura gəlməyin, vaxtınız var, yadınıza salın. Bura nəyə gəlirsiniz? Beş, dört, üç, iki, bir, stop! Stop! Heç də götürə bilmərsiniz. Gəlin zəhmət olmasa, özü gedən arabamızı zəhmət olmasa göndərək gəlsin. Sən yadında heç nə saxlamamışdın. Bilmirəm, bütün marketi yığdım, gətdim, amma bilmirəm nə var. Bəli, iştirakçılar gəldilər. İndi biz lövhəmizi çevirək və görək. Burada nələr var və nələr gətirmişsiniz. Amma bir az yavaş danışırıq ki, digər komanda eşitməsin. Bu nədir? Uşaq oyuncağı. Var orada. Var. Bir, sayılır. Sayılmır. Yoxdur. Olmayanların hamısını sən dedin. Sayılmır. Olmayanları sən dedin. Bu üç dənəni götürürəm. Sayılır. Bir az yavaş danışırıq. Soğan, alma, kartof. Var üçü də? Var. Alma var. Soğan var. Hani kartoşka? Doğan altında. Öyle de deyir, doğan altında. Hiç kartoşkanı görmürəm. Ha var. Üçü de var sayılır demek. Bir, bu da üç. Dört. Duz var. Kalbasa var. Kalbasa var. Beş. Duz. Duz var. Altı. Ayran var. Yedi. Süd var. Un. Yoktu. Oradaki yoktu. Ama süd var. Süd var. Neçədən oldu? 8. Ümumi 8 dənə gətirmişsiniz. İndi görək digər komanda 3 dəqiqə ərzində. Baxın, 3 dəqiqəniz tamam olanda stop eləmişəm. Vaxtı sıfırlayıram. İndi görək digər komanda 3 dəqiqə ərzində nələr gətirəcək. Zəhmət olmasa yerimizi dəyişək. Digər komanda, gəlin zəhmət olmasa siz belə. Hə, indi biraz uzadan danışa bilərik, çünki artıq o biri komanda eşitməyəcək. Daha doğrusu, eşitsə də heç bir problem yoxdur. Gəlin, gəlin, gəlin zəhmət olmasa, eyni şey onlara da veriləcək. Zəhmət olmasa gəlin bu biri tərəfə. Bilirsiniz də, 15 saniyə vaxt verəcəm. 15 saniyə ərzində yadınızda saxlayasınız, 3 dəqiqə ərzində gətirəsiniz. Bu sizin arabanız və hal-hazırda vaxt sıfırdır. Hazırsınızsə göstərim. Bəli, bəli, bəli. Biz arabanı qədəsdə. Vaxt getdi. 15 saniyə vaxtınız var. Və salam. 15 saniyəniz tamam oldu. 15 saniyə ərzində, daha doğrusu 3 dəqiqə ərzində nə qədər bacarsınız, o qədər çox gətirir. Vaxt getdi. Of, sonra nə qaldı? Duz. Tomat var idi. Götürək də birdən lazım olar. Duz, duz, duz. Burada duz olmalıdır. Duz niyə yoxdur burada? 5, 4, 3, 2, 1, stop! Hə, gəldiniz, çatdınız. Lövhəni çevirək, görək nə gətirmişsiniz, nə qədər gətirmişsiniz və niyə gətirmişsiniz? Nədir bu? Uşaq geyimi. Geyim var orada? Uşaq paltarı, bəli. Var, var. Bir sayılır. Nədir bu? Süd. Bu süd deyil. Yaxşı baxsan, bu qatıqdır. Bu sayılmır. Ayran var orada. İki sayılır. Sosiska var orada? Bəli, var. Olsun kalbasa, var orada kalbasa. Üç. Sosiska da var orada. Bildim, kalbasa da var. Sayılır, üç.
Bak kalbasa da burada var, bizim Ansar'dan saçka da var. Götürebilirdiniz. 3 banan orada var. Var bana. Siz de bakın da bence ben görmürüm. Salmır. Ha. Aklınız yani yok. Ha, 3. Yani bu sayılır. 3 tane kartof var orada. 4 sayılır. Soğan 5 sayılır. Bu soğan sayılır yani 5. Kartof saymış 5. Hama var orada. Sayılır. Var var. Var. Bir 6. Kalbasa. Var idi burada sayılır 6. Çünkü bayağı kalbasa saymışık 6. Pomidor var orada. Pomidor var yukarıda öbür tarafta. 7. Bal var. Bal. Var. Var. 8. Hıyar var orada. Yoktu. Hıyar var. Hani hıyar? Kozun altında. Beli. Ne saydı orada? Bu 9 olur. Beli. 9. Hele burada. Alma. Alma da var. Bu da sayılır. 10. Siz düz demiştiniz ki 10 tane getireceğler ve 10 tane getirdiniz. Bu o demekti ki. Siz 10 tane getirmekle de öyle ki. Biz 15 tane getirmiştik. 15 yok aslında. Ben Esra Maşasılar hal-hazırda bu turun galibini elan eləmək istəyirəm. Ben 10 dənə gətirmisiniz, ama sözsüz ki sizden qabaqlı komanda getmişdi axı. Ben çok təəssüf eləyirəm ki bu komanda uduzdu. 1-0 sizin xeyrinizdə, çünkü komanda 8 dənə gətirmişdi, siz 10 dənə gətirdiniz. Ve Esra Maşasılar birinci turun galibi müəyyən oldu. Təbrik edirik bir daha sizi. Sizə də növbəti turlarda uğurlar arzuluyuruq və biz növbəti oyunumuza başlayaq. Bəli, bizim növbəti oyunumuz artıq hazırdır. Çətin deyil. Bu qulaqçıdır. Hər komandadan bir nəfər taxacaq qulağına və orada sözləri göstərəcəm. Bir nəfər qulağında qulaqçıq olacaq. O biri səssiz, qışqırmadan, əlsiz izah eləyəcək ki, mən kağızda nə göstərsəm ad, digər qulaqçıq olana başa salacaq, əgər tapsa, deyəcək ki, get gətir. 3 dəqiqə ərzində kim çox tapıb gedib gətirsə, bu turun qalibi odur, çətin deyil ki. Bayaq birinci siz başlamışdınız, yoxsa? İndi birinci siz başlayırsınız. Qulaqçıq kimdə olacaq sizdə? Məndə. Yani tez başa düşersen. Buyur. Zähmet olmasa siz ora tələsmirik. Gelip gelende de burada. Orada. Ha, gelip gelende de olacak. Tələsmir. Bak. Bir yoksa iki. Bu. İkinci. Bu. Bəli. Demek bu sizindir. Bunu koyuram bura. O artık sizin olacak. Hazırsan. Bəli. Musiqini verin zähmet olmasa. Vaxt getdi. Pomidor. Pomidor. Kartoşka. Kartoşka. Sosiska. Sosiska. Pas. Pas. Dovğa. Kofta. Dovğa. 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 Aha. Dovğa yoktu. Dovğanı indi getirmemişti. Neden yoktu? Var orada, var bak. Tapdı. Ben aldı yakıydı. Balık. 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 Paris. Paris. Banan. Balta. Banan. Banan. Balta. Banan. Banan. Banan getirse de sayılmayacak. Xi. Əla. Əla.
musiqini saxlayaq və arabanı zəhmət olmasa gətirin mən tərəfə. Demək, dovğa sayılır. 1. Balıq 2. Pomidor 3. Kartof 4. Banan sayılmır. Niyə? Çünki sən artıq banana gedəndə burada vaxt bitmişdi. Deməli, 3 dəqiqə ərzində 4 dənəsini tapıb gətirmişsiniz. İndi görək, digər komanda bu işin öhdəsindən necə gələcək. Yerlər dəyişsin zəhmət olmasa. Sizdə kimdir qulaqçıqda olan? Siz başa salarsınız. Siz zəhmət olmasa, komanda, gəlin bura. Musiqimiz gəlsin. Vaxtı sıfırlamışıq. Hazırsınız. Birinci sözü göstərirəm. Vaxt getdi. Badımcan. Boranı. Ne? Boranı. Pas. Pas dedi. Tez. Kalbasa. Kalbasa. Ben olar. Ayran. Ne? Ayran. Alça. Alça da tabağa. Ayran. Pas. Toyuk. Ne? Toyuk. Doğdu. Pas. Soğan. Doğa. Soğan. Oyuncak. Ne? Oyuncak. Pas. O ne? Pas. Duru yağ. Ne? Duru yağ. Yağ. Çay. Hey, başa sal, dinle. Duru yağ. Pas. Oy. Böyle. Uşak. Halkarı. Uşak. Göğertin. Uşak paltarı. Ne? Uşak paltarı. Pas. Moms. Başa salalım. Şeker tozu deməliyəm. Hadi. Şeker tozu. Yok. Şeker tozu. Kulağından çıxartdı. Sayıldı. Mən qeyd eləmək istəyirəm. Siz burada olanda artıq vaxtı saxladım. Kalbasa var idi. 1. Birinci özü verir. Badımcan. Ürəyində deyil, verir. Badımcan. Badımcan! 2 sayılır. Soğan. 3. Şəkər tozu 4 və vaxtınız da tamamdır. Bu o deməkdir ki, 4. Siz zəhmət olmasa keçin bu tərəfə. Və ən yaxşı halda hər iki komandaya bir xal verilir. Bu o deməkdir ki, hal-hazırdakı vəziyyətdə 2-1 məğlub olursunuz. Siz qalibsiz. Mən mütləq qeyd edeyim. Bundan sonraki oyunumuz həll edici oyun ola bilər. Əgər bundan sonraki oyunda siz məğlub olsanız, siz qalib gəlsəz, oyunumuz bitəcək. Yox, əgər siz qalib gəlsəz və biz həll edici oyunumuzu oynayacaq. Çətin deyil ki? Bu qədər asan, bu qədər sadə. Elə isə biz növbəti oyunumuza başlayaq. Növbəti oyunumuz hazırdır. Ola bilər bu oyun sonuncu olsun. Əgər siz qalib gəlsəz sonuncudur. Siz qalib gəlsəz həll edici oyunu oynayacaq. Amma bizi ekran qarşısında izləyən tamaşaçılarımız üçün də bizim Aydın Şirniyyatlarının bir yarışması var. Yarışmaya bax, indi sualı səsləndirirəm. Mən səsləndirdikdən təxminən 1-2 dəqiqə sonra Aydın Azərbaycan Instagram səhifəsində sual səslənəcək. Və siz, əziz tamaşaçılar, evdə otura-otura telefonu bu dəqiqə götürürsünüz, Instagrama daxil olursunuz, Instagramda Aydın Azərbaycan səhifəsini tapırsınız və orada gözləyirsiniz. Sual səslənən kimi orada
Daha doğrusu Instagram sayfasında, Aydın Azərbaycan Instagram sayfasında sual səslənən kimi cevap verirsiniz. O nədir ki, minik vasitəsidir? Belə sırayla düzülür, belə dəmir yolunun üstündə gedir və 5 hərfdən ibarətdir. Görürsüz, orada belə deyə, SV də olur, kupe də olur, plaskart da olur. Yəqin ki, bildiz söhbət nədən gedir və hal-hazırdan etibarən, indi yəqin ki, bir dəqiqə artıq Instagram səhifəsində görəsiniz, sualımızı verdim, o nədir? Kim düzgün cavab tapdısa, kim nə qədər qazansa, halal-halal, xoş olsun. Və artıq belə deyək də, Aydın Azərbaycan Instagram səhifəsində sualımız alın. Çətin sual verməm üçün. Asan. Evdə otursan, bir dənə cavab yazsan, 5 manat, 10 manat, 20 manat, 50 manat qazana bilərsən. Və kim həftə içi, haradansa, belə deyək, Sumqayı şəhərində ən ucuz marketlərdən də mümkündür, oba marketlərdən də mümkündür. Burada bax, 7 cin şirniyyatı var. Əgər kimsə bundan alıbsa, daha doğrusu bundan sonraki həftələrdə də alsaz, çəkini özünüzdə saxlayın. Çünki nə qədər pul utsaz, 50 manat utsaz, bunun çəkini bizə, zəhmət olmasa, WhatsApp-dan göndərirsiniz və udduğunuz məbləq 2-yə vurulur. Yaxşıdır, 50 manat udmursan, onsuz bunu evdə yemirsən, çəkini saxlayırsan, çəki də attın, oldu 100 manat. 50 oldu 100, 20 oldu 40, 10 oldu 20, 5 oldu 10. Mən birə düşmüm. Ora qədər. Yoxsa. Sonuncu birinci kim başlamışdı? Siz, siz, sonra siz. İndi sizin növbənizdir. Burada sıra yoxdur. Hər iki komandaya aiddir. Hansını istəsəz götürüb üfürə bilirsiniz? Əlimizdə, yoxsa elə orada? Baxın, götürdünüz. Mən hər iki komandaya tövsiyə edirəm ki, götürəndən sonra bunu bir az tərpədin dibini. Çünki istər-istəməz çiplənir. Tərpətdiniz, qoyduğunuz yerə əli çəkdiniz. Üfürürsünüz, içindən kağız çıxır. Kağızın içindən nə yazılıbsa, məsəl üçün siz üfürürsünüz, məsəl üçün. Kağızın içində yazılanı gedirsiniz, gətirirsiniz. Siz bura çatanda digər komanda yoldaşınız birini götürür, üfürür. Onun içində nə yazılıbsa, gedir, gətirir, gəlir. 3 dəqiqə ərzində kim çox gətirsə, turun qalibi odur. Birinci kim başlayır sizdən? Bunu qoyum yerinə, sonra qırğın düşməsin ki, məcid nəsə birini ortaya qoymuşdur. Siz başlayırsınız. Hə, onda bir arabanı da qoyaq bura. Bu da sizin arabanız. Gedəndə arabasız getmək olmaz. Hazırsınız? Diqqət, 3 dəqiqə vaxt. Bir dənə söz soruşa bilərəm. Kağız çölə çıxmalı, yox? Bəli. Yerə də düşsə, ora da düşsə fərqi yoxdur. Düşsün. Hazırsınız? 3 dəqiqə vaxt, getdi. Möhkəm üfürmək lazımdır. Bəs cavab çıxdı, bax. Tez tərpən, tez tərpən. Nə yazdıq orada? Tez tərpən. Gedmək olmaz, baxmasan gedmək olmaz. Tez tərpən. Bir nəq imkan verir ki, nədir o? Soyuq. Soyuq, tez. Düz, düz, qabaqdan sağdadır, tez. Üstə tez tərpən. Buyurun, buyurun. Çetindi bu ya tərəfə. Hara düşdü? Deli orada, oradadır. Hə, buradadır. Kömək edəyiniz, tamam ya, kömək edəyiniz. Bəli. Sağlam rəqabət. Bu nə eləyir? Dərinləyə biraz balaca eləyərdim, bilsəydim. Nədə o? Portakal. Portakaldır, gək gətiyiz. Buyur, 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 buyur. Möhkəm, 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 möhkəm. Möhkəm, möhkəm. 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 Bəli, yox, siz yox, özünüzü. Bir az sən o vaxt gedir. Vaxt gedir. Çıxdı deyəsən. Çıxdı, çıxdı burada, tez, tez, tez. Bax, bax, nədir o? Nə yazdın orada? Zamadan. Zamadan. Get, qabaqdan sağdadır, tez, tez, axıra qədər. Axıra qədər, axıra qədər. Buradan gəl. Oradan.
Ne sen yoksa? Ben bir söz demir ha. Yani... Böyle de gözlerim ne oldu? O hiç de bizler değiliz. Utanmadan akıldan verin. Biz paltarlarımızı yıkak koyak maşında. Siz hala göre utanmadan hesaba sayılır yoksa yok. Öyle çekmiş. Götürmüştü daha. Götürebilir. Fırat Akbali. Beli. Oh, rüzgar dedim rüzgar. Sağadın çamadan orada da bırakın da geri de. Buradan gelseydin çamadanı sayırdık çünkü kurulu vakt olarak. Kurulu böyük götürdün. Hele ben indim seni. Daireni böyük götürdün. Bu demekti ki portakal yerindeydi. Balık yerindeydi sayılır. Çamadan 2 saniye geldiğine göre sayılmır. 3 dakika 2 saniye gelip çattınız. O demekti ki siz 3 dakika 2 saniye cemi cümletanı 2 tane getirdiniz. Yani portakal ve toyuqdan söhbət gedir. Əgər indi növbət komanda. Sizden birinci kimdir? Sən. Dikkat. Əgər 3 dakika ərzində heç ola bilər vaxtı ortada saxlayaq. Çünki 3 dənə gətirsəz bugünkü yarışımız bitir. Siz qalibsiz. Yox, əgər 2 dənə gətirsəz yenə də oyun bitir. Bizə lazımdır 3 dənə gətirəsiz. Görə 3 dəqiqə ərzində nə qədər gətirəsiz? Buyurun. Birinci sizsiz. Ora zəhmət olmasa hələ tələsməyək. Hələ tələsməyək. Vaxtı sıfırlamışam. Əziz tamaşaçılar, bu arada mütləq bayaqçı sualımızın cavabını səsləndirim. Bayaq Aydın Azərbaycan Instagram səhifəsində yarışmaya başladıq. Yarışmanın cavabı isə belə idi. Çox sadə. Qatar idi. Əgər kimsə düzgün cavab tapıbsa, kimsə pul mükafatı qazanıbsa, halal, xoş olsun. Cavabımız, yenə də qeyd edeyim, Qatar idi. Hazırsınız siz? Dikkat. Neçə göstərir burada? Gözüm görür ki. Sıfır, sıfır. Elə isə, vaxt getdi, buyurun. Getdi ora, yerdədir. Uşaq paltarı. Paris tez gel. Buyur. Paris'in kaşı kaçmalı var. Oyun başladı. Möhkem. Yerler onu. Bak gelir. Stekanı yerler. Aa, seni koy yere. Şimdi üfür. Möhkem bir defa. Möhkem. Eyvah. Ne de o? Oku sonra. Şeker tozu. Uuu, çatın tapa. O, əla yerdədir. Buyur. Götür. Bak. Sür. Yine... Süt. Stop. Mən stop elədim. Siz baxa bilmərsiniz, zəhmət olmasa. Xeyr, baxa bilmərsiniz. Oyunun, mən deyərdim ki... Sağam belə çox. Bayaq ki, İsmailidən gələn xanımanı. Yox, İsmailidən gələn xanımanı. Yer muğanlı yolunu düzəldirlər. Demək, əziz tamaşaçılar, mütləq qeyd eləməliyəm. Hal-hazırda hesabımız 2-1-dir. Bizdə də yarışmada belə bir qayda var. Yəni, 3-ə çatdın, söhbət bağlanır. Veriliş bitir. Axırıncı nə üçün getmişdin? Süd üçün getmişdin. Süd sayılır, sayılmır. Bunu sonda göstərəcəm. Sən bura çatanda stop eləmişəm. Bəli. Uşaq paltarı, düzdür? Səngini seçirdin orada bir
şəkər tozu. 2 süd sayılır yoxsa sayılmır? Cəmi 8 saniyə. Süd sayılmır. Süd sayılmır. Diqqət. Bu o deməkdir ki, bir-bir olur. Hər komandaya bir xal veririk. Əgər hər komandaya bir xal veririksə, bu o deməkdir ki, hesab. 3, 2 və siz bugünkü günün qalibisiniz. Sizi təbrik edirik. Bizim digər komanda da sizi təbrik edir. Biz sizi də təbrik edirik. Çox yaxşı, maraqlı oyun keçirdiniz. Sizə də dərin təşəkkürümüzü bildirir. İnşallah növbəti yarışmalarımızda istədiyiniz vaxtı gəlin, yarışın, amma neyləmək olar? Öz günahını yalandan üfürməklə deyildi. Təki həyatda uzmayaq. Hə, o nə qəşək sözdə, hamı deyil, təki həyatda uzmayaq. Yəni, bir daha qoşula bilərik də, elə? Necə? Bir daha qoşula bilərik. Bu sifətdən yox. Bu sifətdən. Hə, üzün unlu da ona görə deyildi. Üzaqdır. Hə, üzaqdırsınız bu yarışdan. Sizi bir də təbrik edirəm. Qalib gəlmişsiniz. Buyurun, nəsə sözünüz var? Bizə qarşı tərəfə eyni zamanda sizi təbrik edirik ki, çünki bu cür verilişdə bir arada oldu. Çox sağ olun. Çox maraqlı oldu. Mənə yox, digər komandaya. Çox maraqlı oyun idi. Sizə təşəkkür edirik. Əslində ikiniz də qalib, iki komanda da qalib. Yəni, çox xoş oldu həqiqətən də. Baxmışdıq verilişə, izləmişdik. Yəni, xoşumuza gəlmişdi. Öncəmə həmişə belə verilişlərə baxanda elə bürdüm nəsə. Düzəltmədi yəni, özüm iştirakçısı olduğuma görə həqiqətən də başa düşdüm ki, realdır hər şey. Çox sağ olun buna görə. Ən çətində 15 dənə ərzaq deyək, nə deyək, onları yadda saxlamaq həqiqətən biraz çətin oldu. İlk dəfə idi, belə maraqlı və eyləncəli proqramda iştirak elədim, həqiqətən də məmnun qaldım. Ən maraqlı yadda qalan tur onun içindən üfləyib kağızı tapmağımız idi təbii ki, bütün üzümüz, gözümüz tanınmaz hala gəlmişdi. Çox maraqlı idi. Yəni, komanda yoldaşım Parizdən də çox razı qaldım. Yəni, ikimiz birləşib qazandıq. Bu, bizim Ansar ət və ət məhsullarından sizə hədiyəmiz. Bu da sizin hədiyəniz. Buyurun. Halallığına söhbət yoxdur. Bu, sizin Həkim Baba Sağlamlıq Mərkəzinə gedə bilərsiniz. Orada, baxın, burada da yazılıb. Hicama, yəni zəli, fizioterapiya, masaj xidmətləri, hər bir şərait var. Bu sizin komandanın, bu sizin. Buyurun. Həkim Baba Sağlamlıq Mərkəzinin ən gözəl özəlliyi ondan ibarət ki, əziz xanımlar. Orada xanımlar üçün xüsusi mərtəbə ayrılıb. Xanımlara orada elə xanımlar xidmət edirlər. Elə o, belə deyək də, gedib hicamadan qəşək sağlamlıq üçün istifadə edə bilsəz, əla. Təşəkkürlərimizi bildiririk. Həkim babaya və bu da bizim Vest mətbəx və məişət avadanlıqlarından 10% endirimdir. Əgər nəsə almaq istəsəz, Vestdən 10% endirimlə əldə edə bilərsiniz. Təşəkkürlərimizi bildiririk Vestdə. Vestdə də cehizlik də var, hər şey var. Evdə istifadə nə istəyirsən mətbəxdə, Vestdə hər şey mövcuddur. Təşəkkürlərimizi bildiririk Vestdə və full içkiləri buyurun. Bu sizin komandanın. 2 dənədir. Bu da sizin komandanın. Nuş olsun. İçin sərinliyin. Təşəkkürlərimizi bildiririk bütün sponsorlarımıza. Və onu da mütləq qeyd edəyim ki, Moni Təmizlik Şirkəti, əziz dostlar, hər birinizə, hər komandaya 10% endirim eləyib. Çox artıq yay gəlib, hamı xalça yuyur, palaz yuyur. Moni Təmizlik Şirkətinə müraciət eləyə bilərsiniz. Ucuz qiymət və dərtəmiz evdən götürüb evə gətir verirlər. Təşəkkürlərimizi bildiririk və hər iki komandaya təşəkkür edirik. Sağ olun, var olun. Bugün həqiqətən maraqlı bir oyun oldu. Üzü ağ gedirik. Adam var, qaran da ağardı. Bugünü bu qədər əsləməşəsələr. Gələn həftə eyni vaxtda, eyni məkanda görüşmək ümidi ilə. Sağ olun, görüşərik.